Bakıda qəfil dünyasını dəyişən müəllim. Bu haqda əməkdaşımız Rəşad Vəkiloğlu araşdırma edib. Səbəb nə idi? Bugün heç mən bilmirdim, o heç xəstələndiyini də bilmirdim mən. Bir də eşitdim lapdan ki, dünyasını dəyişib. Ötən həftə paytaxtda 55 yaşlı müəllim qəfil dünyasını dəyişib. Xətai rayonunda fəaliyyət göstərən 249 nömrəli məktəbdə 15 ildən artıq təsvir incəsənət müəllimi kimi çalışan Sərfi Namazovanın qripdən dünyasının dəyişdiyi iddia edilir. Müəllimənin həqiqətən qrip virusundan dünyasını dəyişdiyini öyrənmək üçün yollandıq sözcədən təhsil ocağına. Məktəbin giriş qapısında bizi qarşılayan müəllimlər iş yoldaşlarının məktəbdə deyil yaşadığı mənzildə vəfat etdiyini bildirdilər. Qripdən dünyasının dəyişdiyi iddia edilən müəllimənin çalışdığı məktəbdə bəziləri uzun müddətdir ki, müəllimənin ürək xəstəliyindən əziyyət çəkdiyini, bəziləri isə müəllimənin elə həqiqətən də qripdən dünyasının dəyişdiyini iddia edirlər. Hadisə məktəblərin tətildə olduğu zaman baş verib. Belə bilirdi ki, ürəyi ağrıyır da. Ürək çatışmamazlığı olurdu hərdən bir təqdim. Bu biraz xəstələndi, prosbunda ürək çatışmamazlığı olub. Ona görə. Məktəb rəhbərliyindən müəllimin ölümü ilə bağlı açıqlama ala bilməsək də, müəllimin hər hansı xəstəlikdən əziyyət çəkib çəkmədiyini soruşduq. Anası haqqında, yəni, qocaydı da, yaşlıydı ona görə, yəni, dünyası. Müəllimə nədən dəyişib dünyası? Bilmirəm, həqiqətən bilmirəm. Mən qaynanasının 3 mərasimində iştirak elədim. Onda eşitdik qızdırması olmuşdu. Belə. Vəfat edən Sərfi müəllimənin şagirdləri isə müəllimlərinin son bir neçə gün ərzində xəstə vəziyyətdə məktəbə gəlib getdiyini bildirdilər. Taxmışdı, maska taxmışdı. Və boğazını bağlamışdı. Boğazını bağlamışdı. Bəli, müəllim. Bağlamışdı ki, travmatik xəstəlik keçməsin deyə. Övladları 249 nömrəli məktəbdə oxuyan valideynlər isə müəllimin ölüm xəbərini eşitdikdən sonra narahatlıq keçirdiklərini dedilər. Qorxuram, əlbəttə qorxuram mən, çox qorxuram həm də. Görürəm, amma qorxuram. Çünki uca şayə elə yayılıb ki, ölüb. Nədən ölünü bilən yoxdur da. İndi qripdən adam ölür. Adam qorxur. Çox narahat edir. Niyə narahat eləmir ki? Hamı narahat edir. Uşağımızı gətirmək istəyirəm. Məktəb rəhbərliyinə bununla bağlı nəsə bildirmisiniz? Yəqin ki, tədbirlər görərlər. Biz hələ birinci gündür dərsə gedirik. 249 nömrəli məktəbin müəllimin vəfat etməsi ilə bağlı təbibdən şifahi olaraq bildirildi ki, paytaxt xəstəxanalarından Sərfi Namazovanın qripdən dünyasını dəyişməsi ilə bağlı agentliyə heç bir məlumat daxil olmayıb. Rəşad Vəkiloğlu, İsa İsmayılov, Space.